İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti, Dövlət İmtahan Mərkəzi ilə birlikdə vergi orqanlarına işə qəbulla bağlı sayca 17-ci test imtahanını keçirib. Dövlət vergi orqanlarına işə qəbul üzrə müsabiqənin 2020-ci ilin aprel ayında keçirilməsi planlaşdırılsa da, əvvəlcə koronavirus pandemiyası, daha sonra isə ölkədə elan olunmuş hərbi vəziyyət rejimi ilə əlaqədar test imtahanları təxirə salınmışdı. 2021-ci ilin yanvar ayında isə müsabiqə çərçivəsində əlavə sənəd qəbulu elanı edilib və keçirilən test imtahanlarında həm əlavə sənəd qəbulu zamanı müraciət etmiş, həm də təxirə salınmış müsabiqə üçün sənəd vermiş namizədlər iştirak ediblər. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin İnsan Resursları Baş İdarəsinin rəisi səlahiyyətlərini müvəqqəti icra edən Elməddin Süleymanov bildirdi ki, namizədlər əsasən iqtisadiyyat, hüquqşünaslıq və digər ixtisas istiqamətlərini əhatə edir. Qeyd etdiyimiz müs müsabiqə 2005-ci ildən etibarən 2 mərhələdən ibarət olmaqla test imtahanı və müsahibə formatında həyata keçirilir. Hal-hazırda Dövlət İmtahan Mərkəzi ilə birgə keçirilən müsabiqə sayca 17-ci dır. Müsabiqədə iştirakla bağlı ümumilikdə 1868 vətəndaş müraciət etmiş, onlardan 1721-inin elektron ərizəsi təsdiq edilərək İmtahanda iştiraci məqsədən muvafiq hesab edilmişdir. Bu gün Dövlət İmtahan Mərkəzi ilə birgə müsabiqənin birinci mərhələsi olan test imtahanı baş tutmuşdur. Test imtahanında namizədlərə 100 sual təqdim olunur. Onlardan 80 sual qanunvericilik sahəsi üzrə, 20 sual məntiqi təfəkkürün ölçülməsi üzrə olan suallar təşkil edir. İmtahanın müddəti 3 saat müəyyən edilmişdir. İmtahanın nəticəsində 70% uğur əldə edən namizədlər müsabiqənin ikinci mərhələsi olan müsahibə mərhələsinə buraxılmaq hüququnu əldə edirlər. Müsabiqənin ikinci mərhələsi, yəni müsahibə mərhələsi imtahan komissiyası tərəfindən həyata keçirilir. Qeyd edək ki, imtahanın nəticələri Dövlət İmtahan Mərkəzinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin İnternet saytı vasitəsilə ictimaiyyətə elan ediləcək. Müsabiqənin hər iki mərhələsində uğur qazanan namizədlər Dövlət Vergi Xidmətinin kadr ehtiyat bazasına daxil ediləcək və müntəmadi qaydada vakant vəzifələrə təyin ediləcək.